Hirkan Milli Parkının yaradılmasından 20 il ötür. Qoruğun yaradılmasında əsas məqsəd həmin ərazidə təbiətin kompleks şəkildə qorunması, Azərbaycanın qırmızı kitabına daxil edilən flora və fauna növlərinin mühafizəsidir. Park haqqında ətraflı məlumatı Hirkandan bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Pərvane Nəhmatqızı çatdıracaq. Pərvane, efirdəsiz. Bu gün Irkan Milli Parkının respublikamızda öz unikal təbiəti, zəngin flora və faunası ilə seçilən Irkan Milli Parkındayıq və bu parkın bu gün, yəni biz təsadüfən bura yığılmamışıq, bu gün bu parkın yaranmasının 20 illiyidir. Bu 20 il ərzində orada çoxsaylı böyük fəaliyyət, böyük işlər qurulubdu və bu gün çoxsaylı qonaqlar da bu günləri bir toplanıq keçirilir, əmə praktik konfrans keçirilir. Onunla bağlı biz yaxınlaşdıq ekologiya və təbiət sərvətlər nazirliyi yanında bioloji müxtəlifliyin qorunması xidmətinin ə, rəis müavini Rəşad Allahverdiyevə yaxınlaşıb ondan bu günkü keçirilən tədbirin əhəmiyyəti Yerkan Milli Parkı haqqında qısa məlumatı izləyicilərimizlə bölüşməyə çalışacağıq. Buyurun. Ə, salam, xoş gəlmisiz iş növbədə. İcazə versəziniz Yerkan Milli, pa Milli Parkında aparılan işləri və Yerkan Milli Parkının biqədər flora və fauna haqqında məlumat vermək istərdim. Yerkan Milli Parkı bildiyiniz kimi Azərbaycan dan ən unikal ə, ekosistemlərini əhatə edən qoruyan bir ərazidir və bu səbəbdən milli parkın yaradılması və milli parkında mühafizə işlərinin görülməsi ə, ölkə üçün böyük vacib əhəmiyyətə malikdir. E, 2004-cü ildə milli parkımız yaradıldıqdan sonra artıq ə, bu istiqamətdə mühafizənin təşkil olunması, eyni zamanda turizm inkişaf etdirilməsi və digər sahələrdə müəyyən addımlar atılmışdı və ən böyük addımlardan biri mən qeyd etmək istədim, keçən illəri e, 2023-cü ildə Hirkan meşələrinin bir hissəsinin UNESCO-nun təbii irsi siyahısına daxil edilməsi olmuşdur. Parkın ərazisi nə qədər roq. Həqiqətən də 45 hektar götürülür, amma yəni UNESCO tərəfindən daxil edilmiş ərazi, yəni 20 min hektardan çox ərazi daxil olub UNESCO-nun təbii irsi siyahısına və UNESCO-nun təbii irsi siyahısına daxil edilməsi ölkəsinə bir çox üstünlüklər verir. Ən əsası, bildiyiniz kimi, bu unikalдық eyni zamanda nəinki e, milli səviyyədə, eyni zamanda qlobal səviyyədə dünya aləminə çatdırılır və bərlikdə də bu əraziyə çox sayda turistlərin gəlməyi və eyni zamanda müxtəlif bu sayədə müxtəlif sahələrdə çalışan elmi ki insanların bu əraziyə ə, axını biz gözləyirik və çox əlamətlər halıdır ki, bu tədbirdə eyni zamanda bizə UNESCO-nun öz icraçı direktoru tərəfindən imzalanmış sertifikat təqdim olunacaq Azərbaycan Spor Xarici Nazirliyi tərəfindən. Ya yəni, güman edirəm ki, ölkəmiz üçün böyük bir hadisədir ə, və ə, gələcəkdə aid məsələ bu istiqamətdə biz bəzi addımlar planlaşdırmışıq. Əlbəttə, inşallah. Təşəkkür edirəm, çox sağ olun. Təşəkkür, çox sağ olun, olun minnətdaram. Bəli, biz İrkam Milli Parkı haqqında daha ətraflı reportaj hazırlayacağıq və onu növbəti buraxılışlarımızda, efirimizdə təqdim edəcəyik. Söz mərkəzdə buyurun.